bir fili təqdim eləyəcəm sizə. Doğrudan da insan ac olanda hər şeyə əl atır ki, nəhayət etibarilə qarnını doyuzdura bilsin. İndi bu gördüyünüz böyük fil də yemək eşqi ilə, mədəsini doldurma fikri ilə evlərdən birinə girib və çox maraqlı məqam ondan ibarətdir ki, gördüyünüz kimi fil evə elə yerdən daxil olub ki, məhz həmin evin girişi mətbəxtdir. Sanki sözün həqiqi mənasında iyi bilib gəlib, amma nəzərinizə çatdırım ki, bu hadisə Taylandda yaşanıb, bəli, orada elə fillərdən biri yemək axtarışı ilə, arzusu ilə yaşayış evinə daxil olub, düzdür. Bu mənzildə yaşayan insanlar qorxsa da, çəkinsə də, amma şəkili çəkə biliblər və paylaşıblar. Çox yaxşıdır ki, paylaşıblar, çünki bugün verilişimizdə biz bu haqda da danışdıq.